Salam, İctimai Televiziyanın Qarabağ gündəliyi efirdədir. Biz əhəmiyyətli bir qələbədən sonra yenidən vətənimizi gözəlləşdiririk. Qələbəyə qədər müharibəni, dinç sakinlərin ölümünü, məcburi köçkünlərin üzləşdikləri çətinlikləri, ədalətsizliklə mübarizəni gördük, yaşadıq. Bugün isə Qarabağdan yeni xəbərlər alırıq, geri qaytardığımız Qarabağdan. Qarabağ üzrə dövlət məşğulluq mərkəzlərində işsiz və iş axtaranlara təklif olunan müxtəlif məvacibli işlərin siyası vətəndaşlarda böyük maraq doğurur. Qarabağda təklif olunan vakansiyalar barədə ətraflı məlumat almaq üçün hansı elektron resurslardan istifadə etməliyik? Növbəti sujetdə bu haqda danışacağıq. Sürücü, topoqraf, operator, keyfiyyətə nəzarət üzrə menecer və s. Qarabağda işləmək istəyənlər üçün yeni vakansiyalar açılıb. Əmək haqları 300 manatdan 1500 manata dək dəyişən iş yerləri demək olar ki, işğaldan azad olunan bütün əraziləri əhatə edir. Yenidən qurma olduğuna görə tinçil sahələr üzrə boş iş yerlərinin sayı kifayət qədər çoxdur. Həmin ərazilər sadalamağa gəldikdə isə bunlar Zəngilan, Cəbrayıl, Füzuli tərəfləridir ki, həmin sahələrdə mühəndis və buna oxşar vəzifələr var idi ki, həmin vəzifələr üzrə işə götürənin tərəfindən boş iş yerlərə təqdim edilmiş və həmin iş yerlərdə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin mərkəzləşmiş elektron informasiya sisteminin məşğulluq az sistemində öz əksini tapmışdır. Müxtəlif peşə sahibləri isə Qarabağ və Şərqi Zəngəzurda çalışmağa can atır. Tək ona görə yox ki, onlar qazanc əldə edəcəklər. Həm də ona görə ki, işğaldan azad olunan ərazilərin yenidən qurulmasına öz töhfələrini vermək istəyirlər. Çox vakansiyalar var. Məsələn, o yaxşıdırsa, yəqin ki, onu biz təşrifləri göz önündən keçirdə bilərik. Bəli, Qarabağda şəxsən gəlib işləmək istəyirəm. Bunun üçün vətəndaşlarımız e-sosial az portal üzərindən məşğulluq alt sisteminə daxil olaraq işsiz və iş axtaran kimi qeydiyyatdan keçib boş vakansiyalara müraciət edə bilərlər. Həmçinin qeydiyyatda olduqları ərazi üzrə məşğulluq filiallarına və ya dost mərkəzlərinə yaxınlaşıb vakansiyalar barədə ətraflı məlumat almaq da mümkündür. Sahibkarlıq subyektləri tərəfindən işğaldan azad edilən ərazilərdə xidmət, logistika, istehsal sahələri üzrə fəaliyyət göstərməklə bağlı sahibkarlığın inkişafı fonduna müraciətlər daxil olub. Fond həm dövlət zəmanətli kredit, həm güzəştli kredit istiqamətində bu sahibkarlara dəstək göstərir. Biz orada fındıq bağları salırıq. 80 hektar bu il nəzərdə tutulan fındıq hal-hazırda əkilib, işçilərimiz orada çalışır. Elçin Omarov fındıqçılıq təsərrüfatını Xocavənd rayonunda qurub. Bağda müasir suvarma üsulundan istifadə edən müsahibimiz bunun üçün kifayət qədər vəsait də xərcləyib. Bu səbəbdən sahibkar dövlətin işğaldan azad olunan ərazilərə yatırım edən iş adamlarına nəzərdə tutduğu güzəşlərdən də yararlanmaq niyyətindədir. Damla suvarma ilə suvarılacaq, yaxın gələcəkdə bu layihədə həyata keçiriləcək. Əksərən deyərdim ki, ata-baba sortu, yerli sortu orada əkilir. Bizə bu işdə tələb olunan vəsait 5 milyon manatdır. Bunun 1,5 milyon manatı sahibkarlıq inkişaf fonduna kredit üçün müraciət edilib. Yerli sahibkarlar işğaldan azad edilən ərazilərdə yeni layihələr həyata keçirmək böyük maraq göstərir. Bununla bağlı sahibkarlara dəstək verilir, onların müraciətlərinə uyğun olaraq güzəşli kreditlər ayrılır. İşğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinin sosial-iqtisadi inkişafa xidmət edən bütün biznes layihələrinin maliyyələşdirilməsi 2022-ci il üzrə fondun prioritet istiqamətlərinə daxil edilmişdir. Bu o deməkdir ki, həmin ərazilərdə fəaliyyət göstərən sahibkarlara 10 ilədək müddətdə illik 5%-dək olmaqla güzəşli kreditlər veriləcəkdir. Fondun prioritetləri işğaldan azad olunmuş ərazilərdə bütün sosial-iqtisadi inkişafa xidmətlərin biznes layihələridir. Qarabağ və Şərqi Zəngəzurda fəaliyyət göstərən sahibkarlar həmçinin vergi, sosial sığorta və digər güzəşlərlə də əhatə olunacaqlar. Füzuli Beynəlxalq Havalimanı. Əlaqələndirmə qərargahının rəhbərinin başçılığı altında aidiyyatı dövlət qurumlarının rəhbər şəxslərindən ibarət nümayəndə heyətinin işğaldan azad olunmuş ərazilərə səfəri məhz oradan başladı. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyev səfərin təfərrüatlarından və ağıllı kənd quruculuğundan bizə danışacaq. Xoş gördük Mirzə müəllim. Mirzə müəllim, Füzuli Beynəlxalq Havalimanından başlayan səfərin təfərrüatları haqqında istəyərdik ki, danışasınız. Ümumiyyətlə, azad olunan ərazilərdə görülən işlərlə də tanış olduq. Buyurun. Hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, bizdə əlaqələndirmə qərargahı formalaşdırılıb. Cənab Prezident tərəfindən işğaldan azad olunmuş ərazilərdə işlərin sistemli və əlaqəli şəkildə həyata keçirilməsi baxımından və ötən həftə ərzində əlaqələndirmə qərargahının əraziyə səfəri oldu. Onlar təbii ki, ilk olaraq Füzuli
beynəlxalq hava limanından, yəni Qarabağın dünyaya açılan qapısından öz səfərlərini başladılar və ərazidə aparılan işlərlə bütün sahələr üzrə istər iqtisadi sahədə olsun, istər sosial sahədə əhalimizin gələcək məskunlaşacağı, çalışacağı sahələr olsun, istər iqtisadi sahədə Araz Vadisində və digər iqtisadi zonalarda aparılan işlər olsun və eyni zamanda Zəncilan rayonunda həyata keçiriləcək, yəni artıq belə deyək, inşa olunan ikinci havalimanının Şərqi Zəncəzurun belə deyək, dünyaya qapısının gedin işlərlə tanış olundu. Daha sonra Zəncilan rayonu Ağalı kəndində həyata keçirilən ilk Ağıllı kənd layihəsində görülən işlərlə tanışlıq oldu və bizim ölkəmizin və sərhədlərimizin müdafiəsini təşkil edən bir neçə hərbi hissələrdə vacib infrastrukturlardan sayılan yol infrastrukturu istiqamətində görülən işlərlə tanışlıq oldu, dəmir yolu sahəsində görülən işlərlə tanış olundu və bundan sonra isə bildiyiniz kimi Şuşa şəhərində bu sahədə görülən işlərlə bağlı geniş müşavirə keçirildi. Və istərdim ki, elə Ağıllı kənd dediniz, Zəngilandakı Ağıllı kəndin inşasından danışaq. Artıq Ağıllı kəndin inşası başa çatdı, belə deyə bilərikmi? Bəli, qeyd etdiyimiz kimi səfər çərçivəsində daha detallı şəkildə baxılan layihələrdən birisi də Zəncilan rayonu keçmiş 3 Ağalı kəndinin, yəni 1-ci, 2-ci və 3-cü Ağalı kəndlərinin ərazisində həyata keçirilən ilk Ağıllı kənd layihəsinin inşası ilə tanışlıq həyata keçirildi. Bəli, qeyd etdiyiniz kimi biz bugünkü gün deyə bilərik ki, artıq sakinlərimizin kəndə köçürülməsi üçün demək olar ki, son tamamlama işləri həyata keçirilir. Kənd ərazisində sakinlərin yaşaması üçün, onların həmən əraziyə köçməkləri üçün 200 bildiyiniz kimi ev inşa olunmuşdu. İlkin mərhələdə artıq o evlər üzrə son təmir işləri həyata keçirilir və onların gündəlik yaşə və yaxud həyat tərzlərini sürməkləri üçün lazım olan sadə deyək, marketlərin olması və hər hansı bir digər ictimai yaşa obyektlərinin olması istiqamətində də müvafiq işlər görülüb. Kənd əhalisinin idarə olunması üçün orada müvafiq dövlət qurumlarının yerləşdirilməsi məsələsidir. Müxtəlif biznes qurumlarının bank xidmətləridir və s. Bu istiqamətdə müvafiq işlər artıq yekunlaşıb. Eyni zamanda da sakinlərimizin ən vacib qayğılarından biri sayılan uşaqlar üçün məktəbin, eyni zamanda bağçanın ərazidə olması istiqamətində işlər yekunlaşmaq üzrədir. Yəni, inşallah onlar ora köçən kimi artıq məktəbdən, bağçadan və s. istifadə edə biləcəklər. Və ən vacib istiqamətlərdən biri də sakinlərin məşğulluğunun təmin olunması, onların sosial rifahının təmin olunması istiqamətində belə deyək, iş yerlərinin həm özəl sektorda, həm də dövlət sektorunda olan iş yerlərinin formalaşdırılması, eyni zamanda özünü məşğulluq istiqamətində çox sayılı addımlar atılmışdır. Mirzə bəy, dövlət başçısı demişdi ki, sakinlər yaz yaylarında köçürüləcək və siz də sadaladınız, artıq infrastruktur qurulub və məşğulluq təbii ki, bu çox maraqlıdır. Əsasən, hansı sahələrdə, məsələn, iş yerləri ilə təmin olunacaq köçən əhali? Bəli, qeyd olunduğu kimi, artıq yaxın vaxtlarda sakinlərin mərhələli şəkildə əraziyə köçləri başlanılacaq. İlkin mərhələdə gözləyirik ki, 40 ailə artıq ora köçürülsün. Məşğulluğa gəldikdə isə biz qeyd etdiyim kimi həm özəl, həm dövlət sektorunda iş yerləri mövcuddur. Dövlət sektorunda bizim gözlədiyimiz iş yerlərin sayının təxminən 80 iş yeri olduğu halda biz digər sahələrə baxanda, məsələn, kənd təsərrüfatı sahəsində burada həm özəl sektor investisiyaları, bir də özünü məşğulluq istiqaməti ilə baxdığını biz görürük ki, və eyni zamanda orada olacaq kooperativin, ictimai fermanın və s. biz görürük ki, təxminən 200 daimi və müvəqqəti iş yeri olacaq. Bundan başqa orada müxtəlif ictimai yaşa obyektləri, hansı ki, 40-dan artıq iş yeri formalaşdırır kənd sakinləri üçün. Orada fəaliyyət göstərən artıq bir catering şirkəti var, hansı ki, həm tikinti zamanı, eyni zamanda digər ərazilərdə həyata keçirilən tikinti işlərində aktiv iştirak xidməti göstərilir. Ora var otel və turizm kompleksi inşa olunur ərazidə, artıq inşasına başlanılıb özəl sektor tərəfindən. Burada iş yerləri var. Orada eyni zamanda intensiv bağlar salınmaqdadır özəl investorlar tərəfindən. Eyni zamanda bu istiqamətdə vətəndaşlarımız üçün iş yeri var. Orada müxtəlif
beton məmulatların istehsalı zavodu artıq fəaliyyətdədir. Orada iş yerləri mümkündür və eyni zamanda bildiyiniz kimi camışçılıq firması və camış südünün tam emalı müəssisəsi tikilməkdədir. Beynəlxalq partnerlarla bircə eyni zamanda da orada da iş yerləri mövcuddur. Yəni bizim gördüyümüz odur ki, iqtisadi aktiv əhalimiz hansı ki, həmən əraziyə köçürüləcək, onların hər biri üçün inşallah ki, iş yerləri olacaq və hətta bəlkə kənar kəndlərin də əhalisi bura cəlb oluna bilər və təbii ki, bütün kəndlərin də mən inanıram tikintisi zamanı şəhərlərin insanların məşğulluğu, insanların rifahı öndə olan ən vacib məsələlərdən olacaq. Bəs dövlətyarlı kənd, yəni növbəti ağıllı kənd, dövlətyarlı kəndidir, Füzuli rayonunun dövlətyarlı kəndidir. Orada ki prosesdə bizə maraqlıdır, ümumiyyətlə inşa prosesi necə gedir, hansı yeniliklər var? Hal-hazırda Füzuli rayonu dövlətyarlı kəndində inşa olunacaq ikinci ağıllı kənd layihəsi ilə bağlı layihələndirmə işləri gedir və təbii ki, ondan sonra həmən kəndi inşa edəcək şirkətin tender yolu ilə seçilməsi prosesinə başlanılacaq və ondan sonra kənddə artıq inşa işləri çox sürətlə davam edəcək və ümumiyyətlə qeyd etmək istərdim ki, biz ağıllı kənd layihələrinin icrasına gəldikdə istənilən halda harada tikilməsindən asılı olmayaraq birinci tələb ondan ibarətdir ki, bu kəndlər dayanıqlı olmalıdır. Yəni, özü-özünü təmin edən və yaxud İngilisində məşhur ifadədən istifadə etsək, self-sufficient olmalıdır. Və bunun üçün də həyata keçiriləcək layihələrdə 4 əsas sütun, eyni zamanda biz beynəlxalq təcrübəyə də baxanda bunu görə bilirik. Düzdür, dünyanın heç yerində hələ ki, bütün elementləri özündə birləşdirən layihə yoxdur. Və burada təbii ki, birinci istiqamət ağıllı infrastruktur və xidmətlərin təşkil olunmasıdır. İkinci istiqamət qeyd etdiyim kimi sosial məşğulluq istiqaməti idi, hansı ki, insanların rifahına birbaşa təsir edir. Ağıllı idarəçiliyin təmin olunmasıdır kəndlərdə, yaşıl və alternativ enerjidən istifadə olunmasıdır. Təəssüflər olsun, bəzi hallarda insanlarımız, biz ağıllı infrastruktur və xidmətlərdən danışdıqda, hətta sakinlər arasında da çaşqınlıq yaratmış olurlar. Bu təəssüf doğuran haldır, çünki bəzi hallarda ağıllı kənd, ağıllı şəhər və ağıllı ev konsepsiyaları bir-birinə qarışdırılır. Ümumiyyətlə, əhali bu məsələdə narahat eləyən əsas məsələlər hansılardır? Siz bildiyiniz kimi, ağıllı kənd layihəsinin icrası zamanı biz üçün vacib nöqtələrdən birisi də sakinlərlə işin təşkili idi və o kənd sakinləri ilə görüşlərin keçirilməsi idi. Mən sadəcə bir neçə məqamı sizin diqqətinizə çatdırmaq istərdim. Məsələn, Zəncilan rayonu işğal olunanda 1 yaşında oradan çıxmış insanın artıq bu günkü üçün 31 yaşı var. 30 yaşında çıxmış insanın 60 yaşı var. Və bizim həmən ərazilərə köçəcəyimiz insanlar arasında təbii ki, bizim böyük şəhərlərimizdə yaşayan, kəndlərimizdə yaşayan, rayon mərkəzlərimizdə yaşayan insanlarımız da var. Və bir növ bir biz tez-tez rastlaşırıq mətbuatda müxtəlif şəxslərimiz tərəfindən məsələnin içinə varmadan müəyyən rəylər verilir. Zəncilandakı evlər belə olacaq, telefonla idarə olunacaq bizim həyatımızı və biz də sakinlərlə görüşən zaman görürük ki, kənd sakinləri arasında hansılar ki, ora köçəcək, bir növ çaşqınlıq yaranır. Yaşlı təbəqə soruşur ki, bəs mən bu texnologiyalardan istifadə edə bilməyəcəmsə, ola bilərmi mən evdən çöldə qalım, evim isinməsin və yaxud evimi yandırım və s. mən çaşsam, səhv eləsəm nə baş verə bilər? Daha gənc nəsil isə fikirləşir ki, bəs yaxşı, bütün bunlar varsa mənim həyatımı bütövlükdə kameralar, evimi kameralar əhatə idarə eləyirsə, mümkündür ki, mənim məxfiliyim, yəni öz həyatımı bir fərd kimi yaşamağım, konfidensiallığım pozulsun və s. Və biz də bunları o baxımdan hər zaman səslənirik digər şəxslərə, hansı ki, bu istiqamətdə təbii ki, fikir bildirmək çox yaxşı haldır, amma bir növ insanları da düşünmək lazımdır. Yəni, bütün bu sadaladığınız amillər insanların rahatlığına xidmət edəcək ilk növbədə. Yəni, bunu bilməliyik və yəqin ki, müəyyən bir treyninglər, təlimlər keçiriləcək bu idarə olunmaqla bağlı, məhz texniki cəhətdə. Artıq insanlarımız üçün, belə deyək, biz ağıllı infrastruktur və xidmət baxımından məsələyə yanaşsaq, tutaq ki, bizdə müasir şəhər salma standartlarının tətbiqidir, bizdə innovativ tikinti materiallarına istifadə olunması, yəni evlərin tutaq ki, izolyasiya olunması sizə bir məqamı bildirmək istərdim. Çünki mənfi 2 dərəcə temperatur olanda axşam saat 8-də biz evdə bütün
24 dərəcə istiliyi olduğu halda bütün qızdırıcıları söndürdük və dedik, baxaq görə evin izolyasiya olunması, bilirsiniz, döşəmə altı izolyasiya var, divarlarda izolyasiyalar var, tavanda izolyasiyalar var, yəni evlər bir növ termos effektli qurulub və biz baxdıq ki, növbəti gün, yəni istiliyi tam söndürməyimizdən 12 saat sonra cəmi 2 dərəcə temperatur itkisi oldu. Çöldə mənfi də 2 dərəcə soyuqluq olduğu halda. Bütün bunları insanlara, biz kənd sakinlərinə çox sayılı görüşlərimiz olub. İndi də olur, köç prosesində də biz müvafiq qurumlarla bircə bu istiqamətdə məlumatlandırmalar, təlimlər istifadə eləməyə gedir. Amma insanlar artıq böyük bir hissəsi evlərdə olublar, tanış olublar. Və ümumiyyətlə maraqlıdır, işğaldan azad olunmuş ərazilərdə bundan sonra görüləcək işlər, qarşıda duran planlar nədən ibarətdir? Bildiyiniz kimi, əlaqə gələndirmə qərargahı çərçivəsində həmən ərazilərin, yəni işğaldan azad olunmuş ərazilərin iqtisadi dirçəlişi ilə bağlı, bu sahədə görüləcək işlərlə bağlı dövlət tərəfindən baş plan hazırlanır. Bu həm həmən ərazilərdə həyata keçiriləcək şəhər salma, kənd salma işlərinə şamil olunur. Eyni zamanda ərazinin iqtisadi dirçəlişi baxımından bildiyiniz kimi oradan çox, mən deyərdim ki, təkcə region yox, dünya iqtisadiyyatı üçün əhəmiyyətli bir fərq yaradacaq dəhlizin keçirilməsi məsələsidir. Həmən ərazilərdə müasir yol infrastrukturunun olması məsələsidir və mən düşünürəm ki, bütün bu layihələr, iqtisadi zonaların yaradılması, həmən ərazilərdə müasir kənd təsərrüfatının qurulması və xüsusən bizim sahə ilə baxsaq, ilk dəfə həmən ərazilərdə artıq Beynəlxalq Heyvan Sağlamlığı Təşkilatının məsələn, standartlarına uyğun olaraq xəstəliklərdən, heyvan xəstəliklərindən azad zonanın yaradılması ilə bağlı müvafiq işlər görülür. Bu da bizə gələcəkdə heyvan ətinin ixracı üçün xüsusi bir şərait yaradacaq. Eyni zamanda bitkiçilik məhsulları üzrə tutaq ki, mən qeyd etmək istərdim. Orada müəyyən xəstəliklərdən, zərər vericilərdən azad zonanın formalaşdırılması, orqanik kənd təsərrüfatının tətbiq olunması üçün vacib bir istiqamətdir. Çünki biz də orada hər hansı bir, mən deyərdim, kimyəvi gübrələrdən istifadə olunmayan ərazilər var və bütün bunların sistemli şəkildə vahid bir qərargahdan idarə olunması inanırıq ki, həmən əraziyə köçəcək, yaşayacaq insanların və eyni zamanda dünyada da repatriasiya baxımından bu bir ilkin olması düşünürük ki, beynəlxalq səviyyədə maraqlı bir iqtisadi sahəyə, iqtisadi bir zonaya çevriləcək. Təşəkkür edirik Mirzə müəllim, maraqlı söhbət üçün minnətdarıq, işlərinizdə uğurlar. Sağ olun. Cəsur Azərbaycan əskərinin şücaəti, yaşadıqlarımız, neçə illik həsrət, müharibənin yarımçıq qoyduğu arzular, yaralı talihlər və geri dönüşümüz. Razılaşın ki, yaxşı, baxımlı filmlər üçün kifayət qədər maraqlı ssenarilər yazmaq olar. Əslində, nəsə özündən fikirləşməyə də ehtiyac yoxdur. Diqqətlə, talihlərlə tanış olmaq yetərlidir ki, təhsilli sənət əsərləri yaransın. İkinci Qarabağ müharibəsindən Azərbaycan tarixinin çətin dövrlərindən bəhs edən filmlərin çəkilişi həm də tarixi faktların unudulmamasına xidmət edəcək. Kino haqq səsimizi dünyaya çatdıran ən yaxşı audiovizual yollardan biridir. Artıq işğaldan azad olunan ərazilərimiz və qələbəyə dair filmlərin ekranlarda işıq üzü görməsi ilə bağlı işlər sürətlənib. Bu məqsədlə müsabiqələr keçirilir, layihələr qiymətləndirilir. Hazırda yeni filmlər istehsal olunur. Digər qoşun növləri haqqında, vətən müharibəsində əmək keçən şəxslərin müsahibələri, onların müşahidələri, əməliyyatlar, döyüş bacarıqları, döyüş qəhrəmanlıqları əks olunacaq bu filmlərdə. Bu da təbii ki, İctimai Televiziyanın hal-hazırda istehsalı davam edir. Bundan başqa biz iki böyük tam metajlı filmin istehsalını bitirmək ərəfəsindəyik artıq. Bunlar hansı filmlərdir? Həyat deyəsən gözəldir. Xalq artisti Vaqif Mustafayevin ssenarisi və rejissorluğu ilə ərsəyə gələn Həyat deyəsən gözəldir filmi artıq tamamlandı. Filmin hazırda festival mərhələsi davam edir. Daha sonra geniş tamaşaçı auditoriyasına da ölkədə göstəriləcək. Qarabağla bağlı yeni filmlər həm sənədli, həm də bədii janrdadır. Hazırda çəkilişləri davam edən ekran əsərlərinin beynəlxalq film festivallarına təqdim olunması planlaşdırılır. Nəriman Film Kinostudiyasının istehsal etdiyi Azərbaycan Film Kinostudiyası bir yerdə Doğma Torpaq adlı
kametajlı bədii film. Onun da treyleri bu yaxında internet üzerinden tamaşaçılara təqdim olundu. Filmin artık son hazırlığı prosesi devam ediyor. Qarabağ həqiqətlərini haqq səsimizi dünyaya çatdıran bu filmlərin çəkilişi zamanı bir sıra məqamlara xüsusi diqqət yetirilməlidir. Əlbəttə bir rejissor kimi mən fikirləşirəm ki, ilk növbədə burada döyüşdən çox daha çox o bizə qarşı olunmuş təcavüz, biz ölkəyə dəyən ziyan və Qarabağın işğalı nəticəsində 1 milyondan artıq qaçqın və məcburi köçkünün həyatına olan təcavüz, bizim şəhidlərimiz, yaralanan insanlar haqqındakı mövzular daha maraqlı ola bilər və daha dünyanın diqqətini özünə cəlb edə bilər. Mədəniyyət Nazirliyi ötən il 44 günlük vətən müharibəsi ilə bağlı 20-yə yaxın filmin çəkilişinə dəstək verib. Onlardan 11-i böyük qayıdış mövzusuna həsr edilib. Hamımızın həyatında bizə məhz uşaqlığımızı xatırladan filmlər var. Növbəti qəhrəmanımızın həyatı xatırladıqları da bir filmin sücretidir. Yazıcı jurnalist Rəşad Məcid Ağdamı azarkeşlərin iştirakı ilə keçən futbol oyunu ilə xatırlayır. Bu da təsadüfi deyil, axı məhz o futbol maçları Qarabağın qayğısız, əmin amanlıqla keçən günlərindən xəbər verirdi. Amma keçmiş zamanda danışmayaq, çünki Rəşad Məcid o günlərin geri qayıdacağına inanır. Biz də inanırıq ki, o günlərdən sizə reportaj hazırlayacaq. Biz xoşbəxtik ki, bu qədər işğal dövründən sonra Şuşa ilə bağlı, Ağdam ilə bağlı bu qədər sarsıntılar keçiləndən sonra biz yenə torpaqlarımıza qayıda bildik. Rəşad Məcid, yazıcı, jurnalist, əməkdar, mədəniyyətçisi. Ağdam mənim uşaqlıq sevgimdir. Dünya ilə bağlı bütün düşüncələrimin yarandığı bir yerdir, deyir Rəşad Məcid. Düzdür, doğulduğu Laçının Ağoğlan kəndi də onun üçün əzizdir. 2 yaşına kim orada olub, daha sonra ailəsilə birgə Ağdama köçən yazıcının bütün xatirələri, yeni yetməliyi Ağdamda keçib. Ona görə də buranın bir başqa, əvəz olunmaz olduğunu vurğulayır müsahibim. Bakıda yaşasa da, hər zaman Ağdama bağlı olub. Elə bir gün olmayıb ki, doğma torpağında keçirdiyi xoş günləri xatırlamasın. Xüsusilə də vaxtilə yaşadığı Əli İbrahimov küçəsi döngə 1, ev 19 ünvanına. Mənə dostlar deyir ki, sən Ağdama geçsən, heç nəyi tanımayacaqsan. Bir-iki dəfə imkan yaranıb, mən bu barədə qorxu adlı bir esse də yazdım ki, Ağdama getməkdən qorxuram. Niyə? Çünki getsəm o xatirələrim uçub dağılacaq. Tam əminəm ki, məsələn, gözü yumulu, mən necə bir nömrəli məktəbdən çıxıb, dərsdən çıxıb evə gedirəm. Bax, bu indicə sizə təsvir elədiyim o küçələrlə gedib çıxa bilərəm. Ağdamın daşı, torpağı, havası, suyu, bir sözlə, hər şeyini həsrətli yazışı. Ən şirin, yadda qalan xatirələrindən danışan Rəşad Məcid, Ağdamın imarət stadionunda yaşanan coşğu və azarkeşliyin indi də gözünün önündə olduğunu bildirir. İndiki Qarabağ komandası o vaxt Ağdamın Şəfəq komandası adlanırdı və o komandanın oyunlarına Ağdamvari necə azarkeşlik olunması mənim gözümün qabağındaydı. O indi o stadion yenə dedilər, Ağdamda böyük bir stadion olacaq, bərpa olunacaq. Vətən müharibəsindəki qələbəmiz yazıcının yaradıcılığında xüsusilə öz əksini tapıb. Ustad qələm sahibi zəfərimizdən ilhamlanaraq ədəbi bədii nümunələr imza atıb. Sədr müavini olduğu yazıcılar bildiyin təşəbbüsü ilə hazırlanan kitabda yazıcıların öz doğma bölgələri haqqında düşüncələrinə, xatirələrinə yer verilib. Böyük zəfərimizdən sonra Anar müəllimin təklifi ilə biz bir Qarabağ dastanı kitabı hazırladıq. Qarabağ dastanı kitabında deməli Anar müəllim təklif elədi ki, işğaldan azad olunmuş rayonlarımızdan olan yazıçılar öz rayonları haqqında hissiyatlarını, duyğularını yazsınlar. Ondan əlavə kitabda Qarabağın tarixi, Qarabağa həsr olunmuş şeirlər və işğal illərində Qarabağla bağlı yazılmış yazılar. Eyni zamanda zəfərdən sonra bizim mayın 12-sində Şuşaya getmiş, Məhmiz Şuşa barədə olan yazılar da orada yer aldı.
Hazırda Ağdamla gedən bərpa quruculuq işlərindən qürurla danışan Rəşad Məcid el obasının, bütövlükdə isə Qarabağın dünyanın ən gözəl bölgəsinə çevriləcəyini deyir. Ağdamda doğrudan da böyük bir şəhər sayılır. İnanıram ki, qısa müddətdə Ağdam elə bir inkişaf eləyəcək ki, Ağdama insanlar özləri can atacaq. Mən nə qədər insan tanıyıram ki, onlar Ağdamda gedib, Ağdamda yaşamaq istəyirlər. Bu mənada demək olar ki, bu Ağdam dağların başında Şuşa və ətəyində Ağdam olmaqla biz Qarabağın xoşbəxt günlərini, inkişaf etmiş Qarabağı görəcəyik. Rəşad Məcidin Qarabağ olan sevgisi, zəfərimizin tacı olan Şuşaya həsr etdiyi şehirdə özünü daha qabarıq göstərir. Adların ən üstün adıdır Şuşa, musiqi notudur cüt hecasıyla Şuşa, dilimin ləzzəti dadıdır Şuşa, ciyərdə nəfəsdir, damarda qandır, ruha qanat verən sirli məkandır, biri beş edəndir, güc artırandır, qoşundur, əskərdir, ordudur Şuşa. Bugün öz yurdumuzu öz şairi vəsf edir. Şuşa darxı bu sözlər üçün. Nəfəsimizlə istəyəcəyimiz yurdumuza bizi qovuşduran şəhidlərimizə Allahdan rəhmət diləyirik. Gözü yaşlı analara, bacılara, gəlinlərə sonsuz sevgimizi çatdırırıq. Biz sizə olan sevgi borcumuzu unutmuruq. Azərbaycan üçün hər gün məhz siz qəhrəman qadınların günüdür. Salamat qalın, gələn həftə görüşərik.